Sağ olun aziz dostlar, Sultanki Mehmet'e baktığınızı ayırmışız. Bugün hamımızın sevimlisi Ziba Hüseynova'nın, Ziba Sevindik'in tedbirine katılmışız. Hamımıza birer birer teşekkür ederim. Ve şairini tebrik etmezden önce bildirmek istiyorum ki Ziba Hanım her birimizin dostu, her birimizin yoldaşı, her birimizin əzizi. Bunu benden de yaxşı hamınız bilirsin. Çünkü Ziba Hanım hiç kimin ne xeyrindən, ne şerrindən qalan insanlardan değil. Yol yoldaşı olmuşum, karakterine bələd olmuşum. Ve her defa onun subordinasiyasını gözlemeyenin şahidine çevrilmişim. Ziba Hanım, ben sizi ürəkdən təbrik edirəm. Elbette ki, ben şahid olmazdım demeklə bir daha siz təvazökarlığınızı bildirmişsiniz. Ben size onu arzuluyorum ki, Allah Teala sahip seçildiği insanlara ne arzuluyorsa, onları hansı zirveye kaldırırsa siz de o zirvede olasınız. Ve sevirsen özün sev diyen Ziba sevin diye ben de onu arzuluyorum ki necə evlatlarını sevir, necə dostlarını sevir, necə dostları onu sevir, bunu siz şahidinə çevirdiniz. Hatta Axsafadan durup bura gelen çok değerli xalq artistimiz Tariyel müəllimi alqışlarınızla çok sağ olun ki buradasınız. Bizim de siz siz dostunuzu sayırsınız. Allah da sizi saysın. Ve eyni zamanda Mayıs müəllim size teşekkür ederim. Bilirəm ki uzaq mesafeni yakın getirir. Bugün bizlerle siz. Teşekkür ederim. Allah her birinizden razı olsun. Ve değerli emekler artistimiz Sahiba Hanım'a Allah'tan uzun ömür, can sağlığı arzuları bizlerin sırasında olmağına göre hamımız çok şadık. Ve Ziba Hanım, icazenizle ben meclisi aparmak için sözü elbette ki Mayıs Təmkinə vermek istedim. Mayıs müəllim yolladı, mən ona kömək edəcəm. Amma indi istəyirəm ki, Mayıs müəllim siz davam edəsiniz. Buyurun. Sizin hamınızı mən ürəkdən salamlayıram. Azadə xanım, sizə təşəkkürümü bildirirəm ki, mənə söz verdiyinizə görə var olun. Biz bugün əziz və dəyərli dostum, hörmətli xanəndə şairə xanımımız Ziba xanımın sənət işığına toplaşmışıq. Bu sənət işığından toplaşmanıza görə, səmərəli vaxtınızı bugünkü tədbirə sərf etdiyinizə görə sizin hamınıza Ziba xanımın adından, öz adından da təşəkkürümü bildirirəm. Ziba xanımın Mən Şair Olmazdım kitabının təqdimat münasibəti ilə eyni zamanda sabahda Ziba xanımın ad günüdür. Ad günü münasibətiylə də mən Ziba xanımı ürəkdən təbrik edirəm. Ona uzun ömür, can sağlığı arzu edirəm. Ziba xanım bizim elə yazarlarımızdandır ki, Ziba xanımın deməli sənəti təkcə bir mövzu ilə bağlı olan sənət deyil. Ziba xanım hər tərəfli inkişaf etmiş, bizim dildə desək universalını bir yəni xanımdır, çünki o həm xanəndədir, musiqiçidir, həm şairədir, həm publisistdir. Mən Ziba xanımı eyni zamanda bir neçə gün bundan qabaq Jurnalistlər Birliyinin üzvü olmağı münasibəti ilə də təbrik edirəm. Qızıl qələm mükafatı almağı münasibəti ilə çox sağ olsun ki, Balayar müəllim Ziba xanıma dəyər verir ki, onun Gür jurnalının şöbə müdiri vəzifəsinə təyin edib. Balayar müəllimə təşəkkürümü edirəm, mənim dostuma dəyər verdiyi üçün Ziba xanıma da təşəkkür edirəm. Ziba xanım hansı mövzuda yazırsa yazsın, oxucunu düşündürən şeirlər, poetik duyumlar qələmə alır. Ziba xanım
Ziba xanımın yaradıcılığı çox şaxəlidir. İstər təbiət mövzusunda, istər məhəbbət mövzusunda, vətənpərvərlik mövzusunda yazdığı əsərlərlə o bizim ovqatımızı daha yeni bir ovqata götürür, insanı düşündürən şeylər yazır. Və mən Ziba xanım baxmayaraq ki, bəzən üzdə çox təbəssümlü, səmimi görünür, amma Ziba xanımın şeylərindən aydın görünür ki, onun bəzi şeylərindən o öz daxili aləminin o sarsıntıları, o poetik dildən qələmə alır. Ziba xanım keçən ildə tədbiri, yəni kitabın təqdimat mərasimini, muğam mənim həyatımda olan kitabın təqdimat mərasimini ayın 25-inə saldı, baxmayaraq ki, onun 6-26-sı idi. Yəni, ayın 25-inə salmağının məqsədi bu idi ki, həm də ki, Ziba xanımın dünyasını dəyişmiş ömürgün yoldaşının da bugün doğum günüdür. Mən ruhu şad olsun deyirəm Elham müəllimin. Bu da Ziba xanımın ömürgün yoldaşının sədaqətindən, sadiqliyindən irəli gəlir. Mən də təbii ki, yəni 350 kilometr yolu qət edib bura gəlmişəm. Əziz dostumun həm təqdimat mərasiminə, həm də ad günü mərasiminə. Sözün doğrusu, mənim bugün bir neçə yerdə deyəndə, yəni sabah da bugün də mənim tədbirimdir, deyə bilməzdim, məni toya dəvət eləmişdilər. Ziba xanım dedi ki, Mayıs müəllim, sən get toyunu kesir. Dedim ki, yox, mən öz şəxsi mənafəyimi, dostumun deməli mənafəyimdən o heç vaxt üstün tutmaram, çünki mən sənə sadirliyimi nümayiş etməliyəm. Bəzi dostlar var ki, görürsən ki, onlar nə bilim, hansısa məqsədlərlə dostluq edirlər, yemək dostu var, nə bilim, şöhrət dostu var, pul dostu var, bugün pul olur, dostluq edirlər, yemək var, yiyib içmək var, dostluq edirlər. Amma mənim Ziba xanımla dostluğum yəni, o dostluqdan deyil ki, mən ustad sənətkarlarımızdan birinin şeirini xatırlatmaq istərdim ki, bir ürək dostu tək-tək olaraq tapasan, yaxşı dostu seçən hanı dünyadan? Yaxşı dostun ürəyində yeri var, bekar dostun çoxdur sanı dünyada. Öz əlində alışana yan demə, ara axtar, xan olmaza xan demə, əziz tutur, hər yetəni can demə, yaxşı dostu, yaxşı hanı dünyada, yemək dostu bil ki, nanı itirər, şöhrət dostu başa qaxınc gətirər, ürək dostu mətləbini bitirər, dar günündə verər canı dünyada. Mən hamınıza ürək dostu təkcə düzlü insanın xoş gündə bəzən dostları çox olur. Mən arzu edirəm ki, yəni, bir-birinə istəyir kişi olsun, kişinin qadınla dostluğu, istəyir kişinin kişinlə dostluğu, yəni təkcə şad günlərində olmasın. Onlar həmişə çətin günlərində də bir-birindən dair olsunlar. Mən də Ziba xanıma, təbii ki, bura onun təqdimat mərasiminə, yəni bütün bunlardan əlavə əli boş gəlməmişəm, Ziba xanıma bugünkü günə həsr etdiyim şeyi burada söyləmək istərdim. Ömrün güllər açıb yaz ışığında, könüllər coşduran saz ışığında, sizi salamlayıb söz ışığında təbrikə gəlmişəm səni ay Ziba. Gözəllər içində ən gözəl pəri, üzündə bəq olur günəşin zəri, unudub hər dərdi, qəmi, kədəri, təbrikə gəlmişəm səni ay Ziba. Səsinə heyrandı bütün dağ aran, səsinlə olmuşam zülməti yaran, sevincli günlərin qol olsun hər an, təbrikə gəlmişəm səni ay Ziba. Bu şad gündə sevincimdən çağladım, hər nəğməndən gül ətrini qoxladım, şəninə güllərdən dəstə bağladım, təbrikə gəlmişəm səni ay Ziba. İstərəm səsindən min ilham alam, rastın çahargahın seyrinə dalam, lirik dağlarından gətirib salam, təbrikə gəlmişəm səni ay Ziba. Bütün bu şehirdə mən yəni bir də əlboş gəlməmişəm.
Yolca qarabaya getirdiğim üç saati bizim adına təqdim edilmiş istəyir. Onun bütün anları, dəqiqələri, saatları həmişə belə şən, tərqəranlı, bir-birindən gözəl, sevindir. Təbrik edirəm, əziz dostum. Allah razı olsun. Əziz və hörmətli qonaqlar, bizim bugünkü məclisimizdə bizim çox dəyərli bir ziyalımız, hamımızın sevimlisi, Respublikanın xalq artisti, əmək ordenli, prezidentin fərdi təqaüdçüsü, dövlət gənc tamaşaçılar teatrının aktoru, Əliyyəm Əlim Qurbaşıqlar qonaqlar, ona hitap ettiği şehirden bir neşe ben seslendirmek istedim. Sen halkın, milletin, şöhreti sen, şanı sen, bu beşer evladının en güzel insansan. Öz halal zahmetinle uzanmışsan göylere, senin sesin sunanın yayılıp dedirlere, sahnedeki kolların bilinmeyi hiç sayı. Allah'tan başvurulu ömrünü sevinç payı hakkında hoş söz deyip sevimli ustadların zahmetinin bəhrəsi olup fəxri adları. Buyurun təyirəm. Çok sağ olun. Gözəl bir gündür. Ama onu deyim ki, ümumiyyətlə aktorlar içində, tüm aktorlar içində yeganə aktor tutan şey nə danışıq qabiliyyəti olur, nə də şeir deyə bilər. Özüm şeir yazam, amma şeir deyə bilmirəm. Bu bir tərəfi. İkinci, Zeba xanımla baxmayaraq ki, biz bir deyilik. Amma onunla mən ITV deyilən bir kanal var. Orada ilk dəfə orada görmüşəm. Təsadüfən, mən də orada çıxış edildim və mən də çağırmışlar. Ben Zeba Hanım da orada idi və məlum oldu ki, biz sizin yerliyik. Ben Zeba Hanım orada çox anı kimi gelmişti, şahit kimi bilmiyorum. Və orada kitap bağışladım. Və həqiqətən okudum şey, bütün kitabı özdə bir nəfəs okumuşam. Mən şeyi sevəm, ona görə. Və gördüm, çox gözəl şairə deyim. Çox səmimi şairə deyim. Yəni yazdığı şeylər çox səmimi deyim. Elə bir nətərdir, həm də elə bir insanla danışır o şeydir. Və orada o şey, onu oxuyandan sonra deyirəm də mən də yazıram. Orada belə bir bənd deyim də, onu belə yazdım. Deyirəm, odlasam qəlbini odlu baxışla, gəl onu söndürmə, demə bağışla, rədd etmə, sevgimi sən də alışla. Qoyma bu yaşımda, edim intihar, nə sən günahkar ol, nə mən yox. Və həqiqətən Zeba xanımın mənim yübləyimə mən dəvət edəndə, onun mənə həsr edəndiyi şey həqiqətən çox ürəyim gördü, çox gözəl oldu. Hətta Vahid Əziz mənə dedi ki, çox gözəl yazdı, çox səmimi yazdı, çox həqiqətən hələ çox gözəl yazmışsın. Ona görə uğurlar arzulayıram, can sağlığı arzulayıram, mərkəb edirəm. Çünki çox yaxın, baxmayaraq 500 kilometrdir. Mən elə bir 500 kilometr gəlmişim sənə. Hürmətli qonaqlar, bugünkü məclisimizdə bizim çox dəyərli ziyalılarımızdan olan Xalq TV-nin rəhbəri Hidayət müəllim burada iştirak edir. Hidayət müəllim Zeba xanımın böyük qardaşı hesab olunur. İstər uzaqda ol, istər yaxında, eşqinlə bülbül təkirtəndi qardaş.
ömrünün gününün her bir çağında səsləsən hayrə yetəndi qardaş. Yorulğun həsrəti canını üzə, gələn yollarını bacılar süzə, yoluna ətirdi çiçəklər düzə, gül olub yolunda bitəndi qardaş. Mən sözü Ziba xanımın qardaş hesab etdiyi Xaltevinin rəhbəri ilə məlumə verən buyurmaqa. Dostluğumuz var, kardeş olmağımızın en çok diyelim ki sebepleri Azada Hanım'dır. Azada Hanım bize öyle hem de bacı hem de kardeş olur. Ya ilk günleri böyle demişlerdi. Ziba Hanım'ın kitabını kayıp aldı. Ziba Hanım'a bugün ne arzular var? Ziba Hanım'a çok arzular var. Evvela Ziba Hanım, bak gelen burada oturan ziyarlar, şairler, hamsi. Her biri bir hediye, yani her biri bir sözle gelir. Siz bir hediye, en büyük bir şey. Etrafınızda sizi seven insanlar çok büyük. Tabii ki birinci sizi sevmelidir. Sonra sizi kitabınızı. Yani sizinle tanış olandan sonra kitabınızla da tanış olacağım. Ben öyle bak burada olan insanların, ziyarların hamısının arzusuna koşuldum. Size uzun olur, can sağlığı. Yazıp yaratmak, bütün gördüğünüz işlerinde ben de onlara varlıyorum. Ben neyse ki biz bazı kardeş olmuşum. Ben size hayatta en birisi can sağlığı. Yani bu bizim bazı kardeşler olmamız, bu bütün ictimaiyyete vurmamız, doğrusanız. Bazı kardeşler. Dedi ki, Azada Hanım'a hakikaten de bazıların içinde en böyle bir Azada Hanım'ı, Azada Hanım'ı hem dostum kimi, hem iş yoldaşımı, hakikaten icraçı direktör kimi, hem de beni sevmem, bana hürmet koyan bir kardeş kimi biz bazı kardeşler. Ben size uğurlar arzuluyorum. Yardımcı uğurlar arzuluyorum. Siz hemşe sevdiler. Xalq TV-nin də ən sevimli sakinlərindən biri. Üçüncü məclisimizdə ecazkar səsi ilə, könül oxşayan avazı ilə, hamımızın ruhunu oxşayan, ürəyimizi oxşayan, səhnəmizin ərəb zəngisi kimi tanınan Respublikanın əməkdar artisti Sahibə xanım burada iştirak edir. Ən sevdiyim Sahibə xanım burada iştirak edir. Bütün emektaşlarım, her birisine ayrı ayrı teşekkür ediyorum ve çok sağ olsunlar. Bizi bakanımcınız, güzel hanımcınız, güzel bakımınızı girişmişsiniz. Hamımızı burada tebrik edelim. Çok hoş gelmişsiniz hamımız. Ziba benim
bənzəmir. Yəni, bir var ki, doğma vəzim olsun. Mən həqiqətən doğma vəzimdən də ilərdim mənə. Allah hamınıza can sağlayırsın, Ziba xanımla da həmçinin. Mən Ziba xanıma böyük təşəkkür edirəm. Məsələn, mən ağır xəstə oldum, Ziba xanım zəhmət çəkdi, məni götürdü, getdi İrana. Bir bacı kimi, ana kimi mənim üzərimdə durdu, mənə həmrəy oldu bir sözlə. Məni dağıtmağa qoymadı. O, ki, mən, o əməliyyatdan çıxanda, gözümün açıq narkozdan çıxanda Zibanı görəndə istər-istəməz kövrəldim. Gördüm, bu da ağlıydı. Dedim, yaxırsan, deyil, inanmırdım ki, sən sağ çıxacaqsan. Bir də kövrəldim. Çox şükür, bugünümüzə də çox şükür. Yəni, bura yığılmışıq onun sevinçli günlərinə. Allah qəni-qəni rəhmət eləsin İlxan müəllimə. Bugün həm İlxan müəllim ad görüldü, həm də Ziba xanım axarıncı olsun kitablarının təqdimatı da inşallah ardı gəlsin. İnşallah hər zaman sevinçli günlərinə yaxşıq canım bacım. Öpürəm səni, bağlıma basıram. Hər zaman gözəl olsan görürüm. Bugünkü məclisimizdə mənim dəyərli dostum, Azərbaycan Yazılar Birliyinin üzvü, Yurt Jurnalının baş redaktoru, Prezident Təqayçısı Balayan Məlum Şələfəliyir, Balayan Məlumun dəyərli dəyərli bugün cəmiyyətimizin gözəl dəyərli xanımlarından biri Ziba xanımın ad günüdür, şad günüdür. Həm də kitabın təqdimatı. Öncə ad günü gəlir. Bu fürsətdə istifadə edib sizi təbrik edirəm. Amma bir təbrik edirəm bizim Hörmət Alçanım, Azada xanıma edirəm, ona da onun ömürlüyü yollaşına ki, onlar sağ olsun hörmətli prezidentimiz, onları dəyərləndirir, çünki onlar dəyərlidirlər. Prezidentimiz də dəyərlidir ki, həmişə dəyərli insanlara dəyər verir. Eş olsun, onları da Alçanım təbrik edirəm. İndi sizin işinizdə, bu gözəl Ziba xanımın işinizdə İki söz demək istəyirəm. Ziba xanım, sizi məhz bu dağlardan gələn dağların qartal uğru şairi Maiş Təmkinin dəstəkli ilə tanımışam, onun təqdimatı ilə tanımışam. Dağ adamları sağ olurlar. Dağ adamları bir insanı ki, bəyəndilər, orada həlləm-gələm heç nə olabilməz. Maiş Məlumin sizə olan diqqəti, bir bazı kimi diqqəti, ədəbiyyata, mədəniyyətə olan diqqəti çox önəmlidir. Siz bir şəxsiyyət kimi, qadın olan qadın böyük şəxsiyyət ki, o ləyəqətli bir ziyalı xanımsınız. Həm şair olursunuz, həm də gözəl müəllimsiniz. Bəli, mən sizi Maiş müəllimin təqdimatıyla, o doğmalığı ilə bizim yurt jurnalının İncəsənət Mədəniyyət Şöbəsinə müdür təyin elədim ki, siz mədəniyyət işçisisiniz, siz incəsənətimizlə ingiləşdirən gözəl səsiniz, vətənpərvər mahnılarınız var. Vətənpərvər şeirləriniz var. Həm də buna görə də mən də sizə Yurt Jurnalı İdarə Heyəti adından bizim gənc şair, prezident mükafatçı İtman Səmir xanımın mükafatını gətirir. Bir diplom sizə yazmışsınız, şöhrət diplomudur. Əlbəttə siz bir neçə diplomun mükafatçısınız. Nəsimi diplomdan layiq görürsünüz. Amma bu diplom sizin məxsusi olaraq ad gününüzə yazılır. O şöhrət diplomu sayılır. Siz şöhrətli xanımsınız. Arzu edirəm ki, həmişə belə şöhrətli qalasınız. Belə şöhrətli şəxsiyyətlərin yanında bizim mədəniyyətimizin incisi Tahir müəllim, Sahibə xanım, o görən kimi mənə gəlmək Ərəb zəngi düşdürür. O dağ şəhətlərində o səslər. O səsin görülür. Tanrı qorusun. Gözəl xanımları, gözəl bəyləri, Tanrı ölkəmizin rəhbəri qorusun. Mədəniyyətinə diqqət etdirən Mehriban xanım qorusun. Bir də gətir qardaşım, qoy bu şöhrət diplomunu bu şöhrətli xanıma, bu gözəl xanıma təqdim edeyim. Ona həmişə belə şöhrətli, həmişə belə zərif ruhlu şairənə görür. Vay, sənə də təşəkkür edirəm. Sənin diplomun da burada nəsimi diplomu, onu da təqdim edəcəyim. Bu böyük sənətkarların icazəsi ilə bu gözəl xanımın əlini sıxırım, bir də üzülür. Girəmədim də. Nəfər edirəsən, onun da həyəli göstərəm.
məsələlərə görə bəzən xaqdirlər lazımdır. Xaqdirlərin fərqli mühəmmətlərdə 5 məsələ ilə çox əlaqəsi bir də görəl insan sürəyib. Bizim şairlərimizin, yaxşı qələm sahibləri biz nəsibi diplomu ilə təbrik edirik, mükafatlandırırıq. Tanrı sizləri olsun, əqidəmiz nəsibi kimi olsun, amma taleyiz nəsibi kimi olmasın inşallah. Təbrik edirik. Təbrik edirik. Təbrik edirik. Təbrik edirik. Değerli tədbir iştirakçıları, bugünkü mərkəzimizdə bizim çox gözəl Ziyalı xanımımız iştirak edir. İnsanlığın keşiyində redaktoru, Əsli TV, az saytının baş redaktoru Əsli xanım Mustafayev burada çıxış edir. Onu da demək ürək söz vardır. Əsli xanımı tədbir üçün dəvət edirəm, buyursun. Hamınızı salamlayıram, bütün Azərbaycan ziyalılarını, çox xoşdur sizin aranızda olmaq. Daha çox xoşdur ki, şəxsiyyətinə, yaradcılığına, səsinə heyran olduğum Ziba xanımız ad gününə, şad gününə və kitab təqdimatına girişmişik. Mən Ziba xanımın bir şeirini oxudum. Ürəyim, bir saat özümə gəlmədim, sehirləndim. Yəni, o qədər gözəl, sadə və o qədər gözəl insanı istərlə yazılmış şeirdir. Allah ürəyinə sağlıq. Səsi də maşallah, Allah vergisidir, yazısıdır. Bu, insanda bir cür istedad olar, maşallah, maşallah. Hər tərəfə inkişaf eləmiş bir xanımdır, bacımdır, bacım yox mənim. Bir bacı bilirəm səni özümə, o məhdiyinə görə. Esir, əvvəllər olmuşam, Hüquq qəzetinin sahibəsi. Mən indi Esir TV, Az TV kanalının sahibəsiyəm, internet TV kanalının sahibəsiyəm. Bir şey yazmışam sizə, bir kuplet. İlahi səs var səndə, pislər qalsın kölgəndə. Ziba bacım, daim sən ol Allah köməyində. Amin. Ürəyindən yarasın. Muğam sənətinin, milli musiqimizin mahir ifaçısı, qızıl qələm, nəsimi poeziya diplomlarına layiq görülmüş, jurnalistlər birliyinin üzvü şairə Hüseynova Ziba Sevindi qızı xalqına göstərdiyi xidmətlərinə görə Esir TV AS İnternet TV kanalının təsisçisi və baş redaktoru Əsli xanım Mustafayeva tərəfindən təsis edildiyi İlahidən gələn səs fərqli diplomuya tətib edilir. Və təqdim edir. Bu günlük sizlər üçün sən daha güvünlə. Onlar sorunu bizim yanımızda. Təşəkkür edirəm. Sən vətən yolunda atıldın oda, alovlara sinə gəldin hər zaman. Bütün sınaqlardan uğurla çıxdın, halk dedi ana, milli qəhrəman.
amalın vətəni qorumaq oldu. Vətən keşiyində dayandın məhrim. Heç vaxt tükənmədi sənin qəlbində bu yurda vətənə saf məhəbbətin. Bugünkü tədbirdə xalqımızın qeyrətli, dəyərli oğlu, vətən qorbarları uğrunda qəhrəmancasına döyüşən, eyni zamanda Çeçenistanın milli qəhrəmanı kimi tanınan dəyərli el oğlumuz Arif Məhrəmov burada iştirak edir. Ziba xanım, siz elə bir dəyər cəbləsindəsiniz ki, onu belə fırtalamaq, onu biraz yüksək sözlərlə demək mənim üçün çətindir. Amma həm də məsuliyyətlidir. O yazılı şeirdə, o misralarda bir ağrı var, bir acı var. Burada olan insanlar da, siz də Azadə xanım da mənim vətən yolunda qazandığım yara ağrılarımı öz ağrınız bildiniz. Bizim ağrılarımız, bizim iniltilərimiz sadəcə olaraq bizim şəxsi ağrılarımız deyil, həm də siz olan xalqın ağrılarıdır. Mənə qəhrəman olaraq təqib edəndə deyirəm, o qəhrəman sözünü elə pısıltı ilə deyin ki, şəhidləriniz eşitməsin. Mən hələ o şəhidləriniz qədər vətənə xidmət etməmişəm. Bugünkü tədbirimizdə Ziba xanıma həmişə analıq qayğısı göstərən və Ziba xanımın ana kimi qəbul etdiyi Respublika Qadınlar Cəmiyyətinin fəxri üzvü, Azərbaycan Respublikasının Qarabağ Veteranlar Şurasının fəxri üzvü, birinci dərəcəli hərbi donor Xeyriyyəçi xanımımız Gövcəy ana burada iştirak edir. Gövcəy ananı təbrik üçün səhnəyə dəvət edirəm. Bütün gələr qonaqları mən burada salam edirəm. Hər kəsə öz ana borcu kimi, Ziba xanımın anası kimi sizə təşəkkür edirəm. Bu gün onu tək qoymuşsunuz. Ziba xanım həm şairə ki, həm müqəllim ki, hər kəs onun haqqında dedi, amma mən bir şeyə aşiyə çıxacam ki, Ziba xanım 3 il bundan qabaq, mən 70-li yerində onun adı kimi gəlmişdi, iştirak edəmişdi. 3 ildə mən ona ana qız kimi yaşayırdım. Ona görə da Ziba xanımın da bir dərəcə hər şeydən bir ağa çıxacaq ki, elə bir xüsusiyyət var. Hər qonaq gedir, hansı tədbirə gedir, hər odalarda yığılmasında bir-bir hərəni öz yerində tutar. İnanın, mən onu şahidim. Hər bir kəndiyə qızın yaşı ilə bir canısı El içində sən bir gözəl şairsən. Yazdığın kəlmələr hamıya bəlli. Nümunə olmuşsan çox xanımlara. Sənsən bu sənətdə bizə təsəlli. Hər hansı məclisdə səni görəndə sözündən həmişə ilham alıram. Məhzətini, natavanı, heyranı o anda düşünüb yada salıram. Yazdığın hər qoşma təcnis, gəraylıq yol tapır qəlbinə oxuyan kəsin. Sənət meydanında elə çağla coş, tükənməsin heç bir zaman həvəsin. Sazlı sözlü dünyamızın ziynəti, nuru azalmayan gör işığısan, sevinç bəxş edirsən ürəyimizə, bütün məclislərin yaraşığısan, muğamatdan, tarkamandan həzz alıb, ilhamlanır, bədahətən coşursan, bu həyatda yaxşı nə var, əzizim?
misra misra düzüb mənə qoşmuşsan, aşıb daşsın ürəyində sevincin, gen düşsün qəlbindən ələm ay bacı, tədinlə tükənməz dastanlar yarar, düşməsin əlində qələb ay bacı. Ziba xanım bu şeiri dəyərli şairəmiz Azərbaycan Yazıçılar Birliyinin, eyni zamanda Aşıqlar Birliyinin üzvü Məhsəti Şairlər Məclisinin İdarə Heyətinin Qadınlar Şurasının fəxri üzvü Qızıl Qələm Mükafatı Laureatı Xalidə xanıma itiraf edir. Sözü Xalidə xanım dəstəklərlə buyursun. Məclis iştirakçılarını ürəkdən salamlayıram. Bu isti qaynar yay günlərində Ziba xanımın işığına yığışıblar. Və Ziba xanım, sizi ürəkdən təbrik edirəm. Mənə söz verdiyinizə görə Mayıs müəllim, sizi salamlayıram, təbrik edirəm. Uzun yol qət edib gəlmişsiniz və gəlməyinizə dəyər. Çünki Ziba xanım dostluqda sədaqətli bir xanımdır. Həm də ki, çox mübariz, vətənpərvər, istəyinə qarşı inanla gedən kişi qeyrətli bir xanımdır. Azədə xanım, sizi salamlayıram. Hidayət bəy sizi, Taryin məlli, sahibə xanım, hər birinizi bir-bir salamlayıram və dəyərli bilinən insanlarsınız. Allah sizləri qorusun. Mən çox danışmaq istəmirəm Ziba xanıma. Ziba xanım, sizə ürəyiniz istəyən yaradıcılıq uğurlarının zirvəsində olmağı arzulayıram və balalarınızın xoşbəxtliyini arzulayıram. Çox sağ olun, minnətdarım. Bugünkü məclisimizdə dəyərli şairəmiz Səriyyə Dumanlı iştirak edir. Onun da demək bir söz vardır. Səriyyə Dumanlı təbii üçün bu canın qarşısında dəvət edəcəkdir. Hörmətli dostlar, hər birinizi salamlayıram. Bu gözəl gün münasibəti ilə hamınızı təbrik edirəm. Gün mənim üçün də xoş göründür. İstirahətdə idim, o dağlar qoyunda, cənnət qoyunundan Ziba xanımın ad gününə gəlmişəm. Elə Ziba xanım da mənim yanıma gəlməli idi. Daha gəlib çıxmadı, ilə şəkil qaldı. Allah canını sağ eləsin. O üç balanın xoşbaxt günə gör. Həmişə elə gözəl, görüşək ol, Allah sənə can sağlığı versin. Dəyərli dostum, həqiqətən mənim canımdır, ciyərimdir. Mənim bütün çətin günlərimdə mənim sirdaşımdır, mənim köməyimdir. O olmasa bəlkə də mən heç məclislərə çıxmazdım. Çox pis vəziyyətdə olan vaxtları mənə dayaq olubdu. Allah sənə dayaq olsun, ay Ziba. Mən uçardım, samolyotla gələrdim, gələrdim. Çünki yaxşı dost, yaxşı insan, hər birimizə lazımdır. Allah yaxşı insanlara can sağlığı versin. Pis insanlara da insaf versin ki, yaxşıların qəlbini bilsin. Çalışın, həmişə yaxşı olun. Ömür qısadır. Bu qısa ömürdə mənalı həyat, gözəl ömür, o gözəl balalarını xoşbəxt görməyini, onların arzularına çatmanı arz edirəm. Sağ ol. Təbrik edirəm. Yüz yaşa, canım mənim. Və mənim büyük bura bacım gəlirdi. O da elə sizi bir çiçək dəstəsi ilə salamlayır, təbrik edir. Qazaxıstandan gəlirdi və çox hoş gəlir. Ona hər birimizi Qazaxıstanda yaşayan bütün Azərbaycanlılar adına salamlayıram. Basboşin Qazaxıstan ki, Oblastan Azərbaycan nümayəndəsi demir, biz orada 18 ildir fəaliyyət göstəririk. Mən Zamkistakir Diyaspor Azərbaycanlaya, orada Azərbaycan Diyasporlar, Azərbaycan cəmiyyətinin sədr müavirliyəm. Biz Azərbaycanı gözəl tərəfdən həmişə tanıtmağa çalışırıq. Həm də Azərbaycan Diyasporlar mərkəzində fəaliyyət göstərən məktəbi müəlliməsiyəm, özüm kimya biologiya müəlliməsiyəm. Orada Azərbaycan dilini, Azərbaycan tarixini, coğrafiyasını, bizim Fakalinyaları ötürürük.
ki, bizim gənclərini unutmasınlar ki, biz Azərbaycanlıyıq. Baxmayaraq ki, Azərbaycandan uzaqda yaşayırıq. Biz albalıca bir Azərbaycan yaratmışız ki, Azərbaycanımız olur ki, yaşadırız. Siz baxanlığı, bu gün dəfən bacımın, bu mənim bacımdır, Səriyyə Bəlizadə, hamınız tanıyırsınız, yəqin ki, gözəl qələm sahibidir. Mən bacımla fəxr edirəm və bir dəfə bacımın şəklinin yanında Ziba xanımın şəklini gördüm. O qədər su işirin gəldi. Ondan orada tanış oldum Facebook'da. Sonra mən onu bilmirdim. Üzür istəyirəm, çox üzür istəyirəm. Mələndi. Bir iki dəfə onun səsinə qulaq astım, valim oldum. Və dərslərimdə birinci onun səsinə açıram dərslərimi, başlayıram. Bizim dərslərimizdə tək Azərbaycanlılar deyil. Ukraynalılar, Slavyanlar, Çeçənlər, Qazaqlar, Azərlər. Hamısı bizim dilimizi, mədəniyyətimizə çox maraq göstərirlər. Və Muğamları o qədər sevdilər Ziba xanımın ifasında. O qədər qəbul elədilər, necə deyim, hər deyəndə onlar Azərbaycan musikini anlaya bilmirlər. Dərsə başlayanda deyiblər ki, Mona yeşiyorlar, Monteta Golos bu şey. Biz, mən çox fəxr elədim, çox sevdim və son vaxtlar bildim ki, həm də yazardır. Və bir daha oldum sizə, şairlərdir, şiirləriniz o qədər axınlıdır ki, mən biz yazanda öyle, amma dərmə həvəskarıyam, mən poeziya həvəskarıyam, o qədər sevə-sevə qulaq asıram şiirlərinizə, mahnılarınıza və çox sevinirəm ki, mən bugün sizlərin arasındayım, bu da xoş bir təsadüfdür. Belə güzəl bir təqdimatlar, belə güzəl bir insanın gözəl günündə iştirak edirəm və sizin hər birinizə, Azadə xanım, sizi həmçə görmüşəm, Facebook-da təkidləri tanış olmuşam qeyabi. İndiniz bəli sizinlə tanış oldum, çox sevindim. Hər birisi tanımışım olardı, gördüm. Mən 23 ildə Azərbaycanın uzaqlarda yaşayıram. Kimisə tanımadığım üçün üzr istəyirəm, amma gəlib üz bəyüz gördüm, tanımı çox sevindim. Hoş geldin. Mənim çox çox böyük bir təsadüfdür mənim üçün. Gözəl mümkündür. Və istəyirəm sizi belə bir gözəl bir dəstəsilə yenə gəl başınız mənə gülsün. Sizin adından təbrik edir. Sizin özünüz mənə gülsün. Çox sağ olun. Sağ olun. Səriyyə xanımla da Ziba xanım deyəsən axşamdan danışın, bu ikisi də büyük sarı günlük gəlir. Haa, sarı günlər günü də var, Sarı günlərlər. Bugünkü məclisimizdə bizim çox hörmətli dəyərimiz Sumqayıl Regional Mədəniyyət İdarəsinin məsləhətçisi, bədii qrafisi, şair, publisist Eldar müəllim iştirak edir. Eldar müəllimi təbrik üçün mikrofon qarşısına dəvət edirəm, buyurun. Vətənpərvərlik mahnılarının ən yaxşı ifası, gözəl şiirləri, dilə qətləri diqqətə gətirən şairə və müəllimin Ziba xanım Hüseynovaya. Ən xoş arzularla müəllifinə hədiyə edirəm. ATV kanalının rəhbəri Kəmaləddin müəllim burada iştirak edir. Kəmaləddin müəllimi də təbrik üçün mikrofon qarşısına dəvət edirəm, buyur. Bugün səhər-səhər qadımdan gəlmişik, yəni rayonlarımızın birində işğalla bağlı film çəkirik. Onun əlaqədə Ziba xanım bizə dəvət edəndə biz qarşımıza məqsəd oldu ki, gələk burada təqdimdə iştirak edək, təqdimimizdə işıqlanır. Sizi az müddətdə tanıdığınız üçün özümüzə biz ona şərəf edirəm. Və sizə yaradcılıq yolundayırsınız və haqq söyləyirəm. Az gününüzü təbrik edirəm. Zəkəndə iştirak edirəm. Sizə can sağlığı, uzun ömür, yaradcılıq. Çox sağ olun, təşəkkür edirəm. Bugünkü məclisimizdə dəyərli şairimiz, Aqsaqqalımız, gözəl ziyanımız Paşa müəllim burada iştirak edir. Paşa müəllimi təbrik üçün mikrofon qarşısına dəvət edirəm, buyursun.
demiş, Fransız, Fransızı anlamına da depazak diye ki, şairler doğru, natiqlər yaranır. Bizim şərtdə isə deyirlər ki, səsi Allah verir, səs Allah verisidir. Bu iki gözəlliyin ikisi də Ziba xanımda var. Həm gözəl səsi var, həm gözəl şairliyi var. Bu 7-ci Novruz bayramı şənliyində oturmuşluq belə də iştirak etmək. Bir də deyirlər ki, çıxış edin müəllim Ziba xanımda var. Siz inanın, inanın, o çıxışı mahnı yoxdur, tarla qədər mən bir desətdən ibarət mənə belə gəl gözəl, bəlkə də gözəl bəldir, bir şey yazdım. Mən də çıxışda fayim yoxdur, adım yoxdur. Xayiş edəmiş, mən çıxış edeyim. Elə yazdım, onu da burada bədahatdan oxudur, tam mətəb oldu. Hani, biz Ərəfər sahibi deyir ki, şairəm, çünki vəzifəm burada əşar yazın, gördüyüm, nikül bədi eyləyim, ishar yazın. Yəni, yaxşı pisinə görmüşsən, bunu yazın. Mən Ziba xanımı 17-ci Mart ayından görmüşəm, beynimdə Ziba xanım böyük bir alim, böyük bir yazısı, böyük bir müğəmmi kimi hukukdur, o gün, bu gün mən ondan ünsiyyətdəyəm, yəni fəxr edirəm ki, mənim Ziba xanım kimi böyük bir tanışlığım var, böyük bir dostum var və 3 sənə şeyə yazmışam ona. Yəmin ki, icazə vermir, icazə versə çox olar, onun sayı çox olar. Onu da deyəm, kitabda da var o kişilərdə, mən var da yoxdur. Səni təbrik edirəm, uzun ömür, can sağ olun, olasan sənə yaradıcı yollarında, hər iki yaradılığında sağ olun, qarşılayacaq. Bugünkü tədbirimizdə dəyərli şairəmiz Nəsibə xanım burada iştirak, İsrafil iştirak edir. Mən sözü Nəsibə xanım adına qorusun. Ziba xanım adına bircə şey demək istəyirəm. Gözəl yol yoldaşıdır, gözəl can sirdaşıdır, yol yoldaşı oldu. Səhərə kimi qoymadı yataq, məlumuz olsun, saat 5-əcən çaldıq, oxudu, biz də oynadıq. Bu bir. İkincisi, gözəl, hazır hamilə baxdı da demək istəmirəm, gözəl insandır, gözəl ruhu var. Onu mən də təbrik edirəm və Azərbaycan xanım dediyi kimi bir Azərbaycan şeiri demək istəyirəm. Eşidənlər də var, eşitməyənlər də var. Əgər ki, məsələn, biz Azərbaycan xanım buyurun. Sən dünyaya gələndə məmləkətin məkanın. Kim qoyubdur adını mənim Azərbaycanım? Nə qədər məna var, böyük heycalı adında canı sənə can deyir, doğmanın da, yadın da. Azərin baycanım var, səndən götürülüb adlar. Xəzansız gülüstansan sənə göz tikir yadlar. Zülmətlərə nur verən ay yazılıb sözünə. Sonra da can kəlməsi yer alıb dözünə. Dilimizin haycanı, səndən alıb aycanı, adıyla tanıyıbdır dünya Azərbaycanı. Ər sözü var sənəndə, ərlik özü var səndə, milyonların gizlənib ərə birləşən zərdə. Azərin baycanın var, haycanın aycanın var, səndən gözəli varmı cənnət misallı diyar? Adın ilkdir, əzəldir. Ərin, zərin, gözəldir, bütün aləm yığılıb sənin seyrinə gəldi. Vətənimin adısan, nə söyləyim bilmirəm. Hər kəs özü oxsun, artıq heç nə demirəm. Sənlə nəfəs alıram, həqiqətin ədanım, damardan axan qanım, sənə qurbandır canım, can, can, Azərbaycan. Bugünkü məclisimizdə hörmətli şairəmiz, gözəl publisist şairəmiz, Sivas Yazarlar Birliyinin Azərbaycan üzrə təmsilçisi Aygün xanım burada iştirak edib. Aygün xanım burada demək bir söz vardır. Tədbirimizi salamlayıram. Xoş dedik bu günkü məclisimizdə hörmətli təşkilatçı, bunları tanıdığım insanlar, mənim həc yoldaşım, Hacı xanım Azadə xanım və dəyərli maizmək buradadır. Sizləri birinci salamlayıram. Gəl onları qalqışlayam. Sizləri birinci salamlayıram. Mən doğrudan da mənim həc yoldaşım olduğu Azadə xanım.
olmasın. İnsanı harada tanıyarlar, bir kardeşini harada tanıyarlar yolda. Mən Ziba xanımla yol yoldaşı olmuşam. Neyin ki, tək Azərbaycanlar buramızı tanıtdırıb. Mən deyərdim ki, Riyan Mayıs Bey söylədi. Həm də Azərbaycan Türkiyənin, qardaş Türkiyəmizin, Sivas Yazarlar Günü. Bilirsiniz ki, Azərbaycan təmsilçisiyəm. Qardaş Türkiyəmiz də olsa, bəzi bölgələrdə Muğamilə və tam işi bilənlər var. Yəni, onu bilirsiniz. Ziba xanımın orada elə Muğamı oxuması, dəzgahınla, şuru ilə oxuması, ayaq üstə onları vali, bələdiyyə başqanı, mədəniyyət nazirinin bilgə, yəni səyi ilə onu alqışlaması. Siz bilirsiniz bu nə deməkdir. Gəlin, buna görə onu alqışlayaq. Bizim Gözəl xanım, Telli Sənəm Ədəbi Məclisinin sədri, şairə Telli Sənəm Burçalı burada iştirak edib. Telli Sənəm Burçalını təbrik üçün mikrofon qarşısına dəvət edirəm, buyursun. Mən bu xanıma deyərdim, başdan ayağa istedadlı da, maşallah, maşallah. Sizləri çox yormaq istəmirəm, hər biriniz yormuşsunuz və sizi Telli Sənəm, Telli Sənəm Məclisinin adından istedad diplomuna layiq görmüşük. Biliriz ki, Telli Sənəm mənim anamın adıdır. Siz yaşadıqca, mən də öz anamı yaşatmaq istəyirəm və yavaş-yavaş yəqin ki, arzularıma çatıram. Həmçinin Telli Sənəm Məclisiniz var. Sizi Telli Sənəm Məclisinə də üzv eləmişik. Buna görə də sizə təbrik. Azərbaycan Jurnalistlər Birliyinin üzvü gözəl jurnalistimiz, şairimiz Səbahət xanım burada iştirak edir. Sözü Səbahət xanıma verirəm. Mən də bütün məclis iştirakçıların hamısı salamlayıram. Onu da qeyd etmək istəyirəm ki, mən güclü müəllimin işini seçmək mümkün olmayan nəsini ömrüdə iştirak edirəm. Güclü müəllimin adına, bizim kolleqlarımızın adına Ziba xanımı qəbrik edirəm və bürəm bağımı basıram. Hörmətli xanımımız, həkimimiz, alim həkim Pərana xanım sizə burada iştirak edir. Onu da deməyə bir söz vardı, buyurun Pərana xanım. Mən bir həkim kimi nə arzu edə bilərəm, tək Ziba xanıma yox. Burada oturanların hamısına, əzizlərinə, Azərbaycan millətinə. Sağlamlığı olmayan insan üçün bir çox məfhumlar öz əhəmiyyətini itirmiş olur. Özünüz bilirsiniz. Harada sağlamlıq varsa, orada sağlam həyat var, sağlam övlad var, sağlam cəmiyyət var. Mən arzu edərdim ki, biz tək fiziki cəhətdən yox, həm mənəviyyat, həm zəka, həm ağıl, həm dünya görüşü cəhətdən də sağlam olan. Allah'a şükür, razıqam. Aşıq Ədalət Nəsibovanın Tədris Mərkəzinin direktoru Aşıq Sevil burada iştirak edir. Köşkə sazı Aşıq Sevil, dindir onu pərdə pərdə, elə dindir hərəmini, qara keşiş üstün dərdə, sənsən Üstad Ədalətin ən layiqli göz qardaşı, tevli sazdır bu dünyada ürəyinin can zirdaşı. Buyurun Sevil xanım. Ziba xanım bu məclisin baş liderinsə, hamımızın başına toplaşıbsa, toplayıbsa, yəni böyük bir ürəyi var, gözəl bir qəlbi var. Mənim yerim yevlaqlıdır. Valla Tariyyəl müəllim dedi, qazaqlıdır. Mən hamı, həkə də Azərbaycanlıdır da demək olar. Hər yerdə hansı sənətin yüksək təbliğatçısı varsa, hər kəs deyir mənim yerimdir. Ziba xanım, mən çox sevindim ki, siz öncə o zamandan saydınız. Yəni, deməli, sənətinizi özünüzü sevirsə, deməli, biz təşəkkür edirik Tariyyəl müəllimə. Var olun, Ziba xanıma böyük alqışlar olsun. Sənəti var, səsi var, sözü var. Sazı da var məncə, siz onu bilmirsiniz. Mən bütün dəyərli xanımlarımızı qiymətləndirirəm. Hər biriniz gözəlsiniz, var olun. Uzun ömür, can sağlığı, saadət, Azərbaycanımızdan kənarda namusla, qeyrətlə
Bax, bu şairlərimiz, xanımlarımızın hamısının müsbət sədasını şəxsən eşitmişəm. Var olun, üzünüz al, alnınız açıq, bayramınız mübarək olsun, ağ gününüz mübarək olsun. Allah qoysə, davamında hər şey aydın olacaq, fərli olacaq. Mübarək olsun. Təşəkkür edirəm. Baş verin, sağ olun. Sözü dəyərli şairimiz, bugünkü tədbirin əsas səbəbkarı olan hörmətli Ziba xanıma verirəm. Çox sağ olun. Hər birinizin hüzurunda mən baş əyirəm. Sizləri sevirəm, əzizlərim. Mənim burada sevən insanlar, hər biriniz gəlmişsiniz, sizləri salamlayıram. Vaxt olmadığına görə mən çox danışa bilməyəcəm. Ancaq elə burada aramızda insanlar var ki, sonra məndən inciyər ki, mənə söz verməsin. Mənim burada ürəyimə yaxın olan kişi dostlarım var. Güləl müəllim, Salman müəllim. Hər biri xoş gəlibdi. Salamlayıram hamınızı. Bəzisində söz vermədiyimə görə inciməsin məndən. Xanımlarımız var, Üstə xanım. İkinci hissədə danışacaqlar. Çox sağ olsun. Əminə xanım var burada. Söz verə bilmədim. Məni bağışlasınlar. Hər biriniz mənə əzizsiniz, doğmasınız. Çox sağ olun, bağ olun. Bugünkü gündə məni tək qoymadığınıza görə minnətdar və təşəkkürlümü sizlərə bildirirəm. Çox sağ olun, çox. Sizlərin əsəri.